Salam herkəsə, mən Fəxri Əsədov. Yeni videomuza xoş gəldiniz. Bu günləri sizlərə 28 barmaq peredoklu bir VAZ-2107 çəkirik. Hal-hazırda gördüyünüz kimi VAZ-2107 ilə üz-üzə baxışırıq. Yəni ilk dəfədir ki 07 bu qədər mənim çiynimə yaxındır, onu deyə bilərəm. Son günlərin trendi deyərdim, bu avtomobil Instagramda keşfet, TikTok, Facebook'da hər yerdə də yoldan keçən hamı deyir ki, qaqa 07-ni görmüsən, peridok veriblər, dəli peridok veriblər falan filan söhbətlər və sağ olsun. Mən də avtomobilin sahibinə o kuruğa yazdım, Vurğundur, Şahindir, qardaşdır, adını bilmədiyim. onlara yazdım, sağ olsunlar, şərait yaratdılar ki, biz bu avtomobili bu günləri çəkək, sizə təqdim edəyək. Və bu videomuzda bu avtomobillə bağlı hər bir şeyi açıqlayacaq ki, niyə, səbəb nədir, qardaş, nə ehtiyac var idi və s. Əsas məsələ məqsəd trendə düşmək idi, onu bacardılar, istədiklərini əldə etdilər, onu deyə bilərəm rahatlıqla. İndi keçək yavaş-yavaş avtomobil haqqında sizə məlumat verib. Avtomobilimiz, yəni bu günləri motordur, karofkadır, at gücüdür, o söhbətlər yoxdur. 75 at gücüdür standart, 2006'nın 07'sidir. Prosta bilirəm ki, hamıza maraqlı olan buradakı peridok söhbətidir. Çünki qeyri-adi olan söhbət burada budur. Deməli, bizim burada 28 deyiblər, o qədər barmağım olmadığı üçün saya bilmədim. Gəli 5-6 nəfər olsun ki, 5-6 yox. Deməli, 3 nəfərlə rahat bunu eləmək olar. Haradasa bu mənim 8 barmağım, 20 də var da, 20 zazoru var hələ. 20 barmaq belə bura kimi çıxır gedir. Və avtomobilin rahatlıqla ya damkrata qaldırmaq zat söhbəti yoxdur da. Şpor getmək, şporu 2.50 gedə bilirsən də o dərəcə rahatdır. Nə bilim, kırloğun altın yumaq olsun, çürüyün çıxartmaq zat rahatdır da hər şey. Girdim bir də, baxdım ki, hə, qaqaş, burada çürüyü var, yox, və bu qədər rahat. Amma təbii ki, məqsəd o deyil, ona görə eləməyiblər bunu. Avtomobil, yəni, bu formada sürülür. Yəni, videomuzun əvvəlində kadrlardan gördüyünüz kimi avtomobilim sürülür. Sadəcə bu qədər də yox da, yəni rahat da, rayonaza da gedə bilməsən də bununla. Sadəcə avtomobil belə 20, 30, 40, 50 bu sürətə qədər qalxa bilir və avtomobili bunu eləməkdə məqsəd nədir? Avtomobil yəni artıq hamı xəbər var ki, giveaway-ə qoyulacaq. Bir nəfər qalib seçiləcək, ona veriləcək, o udacaq. Və bir diqqət çəkmək üçün bu avtomobili belə eləyiblər və çəkir, yəni həqiqətən o dəqiqliyinə sizə deyə bilərəm. Və avtomobil hal-hazırda belə deyim maket formadadır. Yəni maket kimidir. Qoy dursun, bax özün üçün həzz al. Amma da şəhərdə sürmək zad o da öldü, o düzgün deyil. Onu sizə deyə bilərəm. Və avtomobilə peridok necə verilir? Deməli bizim stabilizatorun rezininə bax, sən Allah üzümə baxır orada pürjünün altında. Deməli bir dənə burada stabilizator rezini var. Üstdə də neçə dənədir üstdəki? 5 dənə pastavka. 5 dənə də pastavka üstdə var, canlılar yəqin ki, bu kadrları çəkib və qardaşlar görüblər ki, yox, bu o da öyle, az qalxdı, 10 barmaq qalxdı, 8 qalxdı, o dəqiq bilmirəm. Belə bir dəmir gördüyünüz kimi kəsib, deşib, buradan qaldırıblar və avtomobilimizin gördüyünüz kimi qabaq tormuzları, yəni yoxdur, hal-hazırda ləğv olunub. Onu qeyd edeyim ki, biraz perebo işləyir, benzin çata bilmir, üzü yuxarıdır deyə. Yağın da arada işığı yana bilər, o çünki göydətdə motor başa düşsüz ona görədir. Bugünkü videomuzda bagaj testi eləməyəcəyik, bagajımız nə boydadır zat. Amma rahatlıqla onu deyə bilərəm ki, bura bir əmisi. Bir əmisi burada rahatlıqla dura bilər, yəni o boyda hündür peridokumuz var, qalanın artıq siz düşünün. Amma ən zərri də özdə, qəşəng. Ən optimal söhbət nədir? Avtomobili moykaya verəndə, qaqaş o moşkilər olur, qaqa bir dənə sürüm, suyu tökülsün söhbəti burada yoxdur. Çünki elə buradan vurdun, oradan elə axırdan gelib töküləcək, çıxıb gedəcək bu. Hər şey əhaladır, bobbadır. Çox uzatmayacağım videomuzu, amma mesela best shotka odur da, onu deyə bilərəm sizə. Yavaş-yavaş keçək avtomobilin qabağdan gəldi, üzü belə aşağılara tərəf. Arxa hissəmizdə
zavod purjundur. Prosta zavod purjunun da üstüne 5 tane fastafka koyublar ki, o olmasa bu artık yere değmiş formada olacak ve avtomobil tabii ki hareket edemeyecek. Ona göre de 5 tane pastafka atıblar ki, heç olmasa geçsin. Ama yine de avtomobilin arkası değil. Esas da ki, ses boğazının başlığı. O sırtık kimi elə hara geldi, sürtülə-sürtülə gəzir səhərdən. Özümüzdə şahidiyik. Geçek arka tarafımıza. Yani 07 ola, arkası yerde, qabağı göydə. Bu spişkalardan olmasa olmaz. Standartda aslında həmişə mən bu zadini de görürdüm. O palit eləməmək için zadniye koyurlar ki, ya haçan atacağım zadniye. Ama kardeşler belə koyublar. Bu da deyilənə görə, yəni mənə belə bir məlumat gəldi ki, 7-nin katlana qaqa başa düşürsən, 7-nindir. Bir dənə bu maşındadır bu, spişkadan. Ama xarş eləm, gecə özümüz düzəldib, mənə atmayın ki, qaqa bir dənə de ölcədə, o söhbət eləməyin. Çünki avtomobil artıq hazır olandan sonra ikinci, üçüncü əkizləri çıxmağa başladı ki, qaqaş biz 30-35. Biz yuxarı raketə kimi gedirik də qardaş, görə axırımız nə tər olacaq. İki barmaq. İki barmaq bizim burada minimalla bir dənə götürəcəklər bu. İki barmaq bizim burada zazorumuz var. Gördüyünüz kimi o da biraz lelelelele eləyən kimi, xotlanan kimi o da biraz başlayır tərpənməyə. Amma belə rahat belə otura bilirsə, oturanda biraz da arxa çökür. Bagaj çökürdü az qaldı. Hə. Evet. Vardan 07-də o söhbət var. Girir özü çıxır. Amma belə bir şeydir. Konkret low rider'dı bir tane. Sana da bir tane şey çek. Nasatka var, şimdi kəllə vuracaq bak. Yani belə. İstəyirəm avtomobilin sürüş pozisiyasını da size göstereyim. Yani avtomobili belə sürməyə çalışanda her taraf pərdədir. Bir tane pərdə tül mərkəzi reklam olardı da bu videoya da. Bu inşallah ki üstümüzə gəlməz deyəcəydim. Gəldiniz, kardeş. Standartda belədir də. Bunda belədir. Girdim bunun içinə, kardeşim. Şu. Pərdə var da burada, demirəm, pərdə reklamı. Düzəltdim. Hə. Yəni belə. Söhbət nədir burada? Siz avtomobili sürəndə 7-ci mərtəbəni görürsünüz ancaq başqa heç nə. Uşaqlar yoxlayıblar, 9-cu mərtəbəyə dalini atıblar dünənlər gecə. Normal effekt verir, özellikle LED'dir. Vırıb reski qonşu çıxıb ki, gecə yarısı nə oqqadı verirsiniz. Amma mən sürə, mən biraz sürməyə çalışdım, ya qarajdan heç olmasa çölə çıxartmağa çalışdım. Elə bil ki, ən rahat yolla belə izah edeyim sizə. Elə bil ki, ancaq podiom qalxırsan. Özellikle bəlk podiom qalxırsan, başqa heç nə. Çünki belə tuturam, baxmaq istəyirəm. Yaxın 2 metrə yoxdur. Özümü tır şoför kimi hiss edirəm, görmür, yaxınında o işlə. Ama belə rahat, elə 07 də başa düşsən. Prosta gəlib bildiyin yollarla gedəsən ki, biləsən ki, qabağında nə var, nə yox. Amma əsas odur ki, məsələn, can rahatçılığı nədir ki, karapka zad altına girmir də. Ən azından qabağdan keçir, arxaya dirənir. O deyə bilərəm sizə. Momo rulumuz var. Maşinistlə bir dənə xot deyim sizə. Qardaşım bir dənə səsini göstərsin. Qəşək. Şo, kardeşim pasosun ruğun verdi bir de, bir de belə hazır. Çok istedi, sağ çölə. Va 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 va, zərgər işi va. Şo, ideal. Bir 5-7 Lexus'dan düşürəm. Bəli. Belə də düşürük. İstəyirəm biraz qabağa dalı eləyim siz üçün, görün də təqribi nə tər bir şey olur. Bir dənə tül mərkəzi ilə danışmadın da mənim üçün. Məni ancaq qabaq patrestdən görə bilərsiniz. Yəni, oho, buna bax, razvala bax səncə. Millət, videomuz bu qədər idi. Videomuzu zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.